Təsəvvür eləyirsiniz, Nodis firmasının artıq iPhone 17 Pro Max dizaynında olan təzə planşeti gəlib çıxıb. Bu planşet 12 GB RAM və 512 GB əsas yaddaşa malikdir. Android 15 əməl sistemidir. 10.1 düym ekrandır. Planşetin qutusuna hədiyyəlik, podstavka, kitab kablo, anti-udar, mouse, klaviatura, stilus, qələm, adapter, USB hər şey daxildir. Planşet əsl hədiyyəlik planşetdir. Həm özünüz üçün işdə, ofisdə, həm də uşaqlarınız üçün ideal bir seçimdir. Hər bir ağır oyunları və proqramları rahatlıqla açır. YouTube-u isə 1 saniyə ərzində rahatlıqla açır. Planşetdə donmadan, ilişmədən söhbət belə gələ bilməz. Həm tələbələr üçün, həm də müəllimlər üçün də ideal bir seçimdir. Çatdırma xidmətimiz var şəhər daxili və bölgələrə. Şəhər daxili yan qoyuna ünvana göndəririk. Bölgələrə isə poçtla yollayırıq, yaxud da ki, avtovağzaldan avtobusla ya da ki 20 yanvardan taksi ilə. Naxçıvana sürət kargo ilə yollayırıq. Planşetin 2 nömrə yeri var. Nömrələrin qeydiyyatı bizdə 20 manatdır. Amma ki şərt deyil ki, nömrə qeydiyyat eləyəsiniz. Çünki nömrə taxmadan belə WhatsApp yükləyib istifadə edə bilərsiniz. Sifariş üçün WhatsApp nömrəmizə yaxud direkt yaza bilərsiniz. Sifarişlərinizi gözləyirik, stokda məhdud saydadır. 077 327 06 64.